hörmətli Rövşən Zamanova verir. Çok hörmətli qonaqlar, hörmətli müəllimlər. Bugünkü tədbir sözün əsl mənasində Göyçay Uşaq Musiqi Məktəbinin tarixində bəlkə də bir yadda qalan bir iz olacaq. Çox böyük bir Azərbaycan mütəfəkkiri, dünya dahisi, dünya sivilizasiyasına öz sözünü demiş bir ədib mütəfəkkir barəsində hazırlanmış bu mötəbər tədbirə hazırlayan, əmək keçən bütün müəllim heyətinə, başda Sevdə müəllim olmaqdan, təşkilatçısı, Salim müəllimə, yerdə əmək keçən bütün müəllimlər, hamısını təşəkkür edirəm. Çox sağ olun. Bildiyiniz kimi bu bir neçə il davam edən pandemiya ilə bağlı incəsənət sahəsində, bütün sahələrdə olduğu kimi musiqi məktəbində də fəaliyyətində xeyrax tənəzzülə uğramışdır. Bu, təbii ki, başa düşülən bir prosesdir. Amma bununla belə SİR müəllim kollektivimizin, SİR şagirdlərimizin potensial imkanı, onların işləmək qabiliyyəti, onların dünya görüşləri və musiqi sahəsində öz sözlərini demək istəmələri həmsə gündəmdə olmuşdur. Bugünkü tədbirimiz də onun bariz nümunəsidir ki, müəllimlərimiz gözəl bir tədbirə qol çəkmiş və onu sizin iştirakınızla və yaqincə yeri yetirmişdir. Bildiyiniz kimi bu il Cənab Prezidentin nizami ilə elan eləməsi eyni zamanda bizim də musiqi məktəbinin tədbirlər planına salınmış və sizin iştirakınızla bu tədbir yüksək səviyyədə, mən başa düşdüyüm qədər yüksək səviyyədə öz həllini tapmışdır. Nə demək istərdim? Məktəbimiz barəsində bir məktəb direktoru kimi, bir musiqisi kimi, bir göyçəli kimi öz fikirlərini çatdırmaq istəyir. Məktəbimiz sözün əsl mənasında mədəniyyət peşiyidir desəm, yəqin ki, səhv eləmək. Bugünkü gündə Azərbaycanın təhsil ocaqlarında, musiqi təhsil ocaqlarında, SİR konservatoriyasında, kollejlərdə, Bakı Musiqi Akademiyasında məktəbimizin yetirmələri hal-hazırda oxuyur və oranı bəlkə də bir 50-dən yuxarı kollejlərdə, Afət Məhəmməd səhv eləmirəmsə, şagirdlərimiz təhsil olar. Bir neçə ildir məlum səbəbdən keçirilməyən müsabiqələrdə həmişə Göyçay Musiqi Məktəbi öz sözünü demiş fəxri adlara layiq görülmüşdür. Mənim danışmağa sözüm də çoxdur. Bilirsiniz ki, yəni bu bazada var, məktəbimiz barəsində nə qədər desiz danışma olar, amma sizin qiymətli vaxtınızı çox da almaq istəmirəm. Onu arzulayıram. Bütün heyətimizə, musiqi məktəbinin kollektivinə, onun müəllimlərinə, şagirdlərinə elə tədbirlər davamlı olsun. Uğurlu olsun. Qarşıda bizim bir neçə tədbirlərimiz tədbirlər planına uyğun olaraq gözlənilir. Həm anım gününə münasibəti ilə bizim gənc müəllimimiz Məlikə müəllimə hazırladığı bir gözəl tədbirin iştirakçısı olacaq Allah qoysa, yəqin ki, böyle iştirakçılar da iştirak edənləri elə bir ki, dəvətnamə vermiş oldum. Bir de Zəfər Bayramı ilə bağlı inşallah gözəl böyük bir tədbirimiz olacaq. Uğurlu olsun, davamlı olsun, hər birinizə təşəkkürümü bildirirəm. Sağ olun. Alışın. Görüşənə dək. İnşallah.